Salam əziz izləyicilər, bugünkü videomu çəkməyin məqsədi, yəni Instagramda bir dənə səhifə açmışam daha doğrusu, sadəcə olaraq onu, yəni bizə fayda olsun deyə sizlərlə paylaşmaq istəyirəm. Deməli, Instagramın adı Muravey Vasxod İjdi adı. Muravey Vasxod İş yazılıb ardıcıllıqla, altdan da ancaq köhnə texnika yazılıb. Yəni onu o sayta daxil olursunuz, gördüyünüz kimi yap qapağı, perxadnik və bir də karbüratör şəklini görəcəksiniz. Həmən saytdır. Yəni o saytın açmağın məqsədi belə deyək. Muravey Vasxod İş ancaq olar. Əgər Muravey Vasxod İşin fərq yoxdur. Muravey oldu, Vasxod oldu, iş oldu. Yəni hansısa fərq yoxdur, yəni heç birini. Yəni o texnika satdıq və yaxud texnikanın ramasını satdıq, mühərriki satdıq varsa, yəni həmən detalları, yəni ora paylaşın və altdan öz şəxsi nömrənizi yazın və qiymətləndirin. Yəni bunun birinci, yəni demeyim özümə, birinci sizə, ikinci mənə, üçüncü hamımıza yəni xeyri var. Yəni hansı detalı yəni axtarıb tapmaq üçün bir belə deyək, açardı yəni rahatçılıqdır, yəni reklam belə deyək. Hansısa telefonların satışı zadı belə texnikaların satışın reklamı olur. Yəni o qaydada yəni köhnə texnikanın məhz Muravey Vasxod İş, yəni bu üç texnikanın yəni ehtiyat hissələri və yaxud texnika özü işlənmiş vəziyyətdə, işlənməyən vəziyyətdə varsa, yəni elə şeylər yəni paylaşın orada, yəni normal qiymət olsun, yəni Lalafodu, azdı, nə cürbəcə saytlar var, mən ora daxil oluram, görürəm texnikada həddən artıq qiymətlər var, yəni o qiymətlər olmasın, yəni bizə xeyir olsun, yəni özümə görə demirəm bu sözü, yəni normal qiymətə də, yəni mən məsələn bunu satmaq istəyirəm. Keçən səfər bir dənə qardaşımız var idi, prosesiydi. Komentarda yazmışdı ki, Sərdar məhz məndə satdıq motor var, yəni belə bir şeylər varsa, yəni bu Instagrama takib edin, yəni mən sizi qəbul edəcəm, yəni sizin şəkillərinizi, yəni öz Instagram səhifəmi paylaşıb və altdan öz nömrənizi yazacam. Mən oldum, başqası oldu, yəni daxil olsa, yəni həmən sayt tanınsa, yəni texnikanı yəni oradan asanlıqla tapmaq olsun. Şəxsən özümə məsələn tanışlar deyir, iş lazımdır, mənim Vasxod lazımdır, Muravey lazımdır, yəni həmən şeyləri soruşurlar, mən də deyirəm ki, yəni məndə hal-hazırda yoxdur və yaxud bilmirəm. Yəni ona görə də düşürük, gəzirik, yəni bölgələri gəzirik, axtarırıq, tapırıq, yəni belə çətin olmasın deyə birbaşa, yəni nömrə ilə əlaqə saxlayaq, həm özümə, həm sizə yəni rahat olsun. Yəni fikrim budur, yəni çox da, yenə deyirəm, söhbəti uzatmağa dəymir. Deməli, perexadnik olacaq, həmən əgər tapa bilməsəz, yəni tapa biləcəksiniz, Muravey Vasxod İş yazılıb. Altdan da yazmışam, ancaq köhnə texnika. Gördüyünüz kimi, yağ qapağı olacaq, perexadnik olacaq, bir də K63 karbüratorun şəkili olacaq. Yəni həmən saytın bir emblemidir, yəni yəqin ki, belə rahat tapa biləcəksiniz. Yəqin ki, aydın oldu, hələ ki, bu qədər. Çox sağ olun, əgər video baxdınızsa, yəni həmən sayt sizə maraqlıdırsa, o sayta yəni satdıq texnikalar varsa, məndən paylaşın, mən də Instagramda paylaşım. Hələlik bu qədər, görüşərik.